Salam. Bugünkü mövzumuz kiber təhlükəsizlikdə belə deyək IoT cihazlardır. IoT cihazlar deyəndə biz nəyə nəzərdə tuturuq? Misal göstərim, əlimdə bir neçə RF modullar var. Gördüyümüz radio frekanslarla çalışmaq üçün istifadə olunur. Bunlar da kiber təhlükəsizlikdə əsas da bu tip cihazlar, IoT cihazı nəyə görə lazımdır? Biz bunları Red Team tərəfindən testlər aparıb, müəyyən loqlarını götürüb, məsələn, menecerə ötürürük, CM custom loqlara çevirir və o müəyyən Telegram'a, WhatsApp'a xəbərdarlıq göndərir. Yəni həmçinin bu xəbərdarlıq SMS-lər, zənglər də buna içinə aiddir. Mən bir çox belə deyim platformada, belə deyək TikTokda, Instagramda, həmçinin belə deyək ki, Telegram paylaşımlarımız var o cümlədən. Orada da mən onun da linkini paylaşacağam belə deyək YouTube kanalımızda. Orada da paylaşımlar edilən bu layihələr haqqında, bunlar xüsusən IoT cihazları öyrənməkdə çox vacibdir. Bax gördüyünüz bu modulla RF radio frekansları tutmaq üçün. Həmçinin əlimdə gördüyünüz bu cihazlardan savayı əlimdə gördüyünüz GPS modullar var. Bunlar da GPS istifadəsi üçün xüsusən vacibdir. Məsələn, həmçinin burada mən stolun üstündə belə SP32 S3 var. Xüsusən də layihələrimdə çox istifadə edirəm. Bir çox layihələrim deyim, onlar 70-80% layihələrimdə çox istifadə edirəm. Çox məsəl üçün belə deyək ki, həmçinin yaxında mən kamera testləri də aparacağam. Bunların əslində kiber təhlükəsizlikdə rolu ondan ibarət ki, bilavasitə events, hadisələri sistemdə, agentdə algılayıb, avtomatik custom loqlarla CM ötürmək, Telegrama bildirişlər, yenə deyirəm, zənglər, PDF raporlar analitik olmalı lazımdır ki, həmçinin avtomatik PDF göndərmə də burada var ki, bu bizə hansı hücum olub, saat neçədə olub, onun haqqında bilgilər versin. IoT cihazlar ümumiyyətlə öyrənilməsi kiber təhlükəsizlikdə günümüzdə çox vacibdir. Çünki ağıllı ev sistemlər, xüsusən onun da təhlükəsizliyi bizə aiddir. Çünki orada kamera sistemləri də var. Həmçinin mən belə deyək də MBSTIK-i də misal göstərə bilərəm. MBSTIK özü də, bu əslində testlər üçün yaradılıb. Necə ki, Flipper Zero özü də. Bu testlər ona görə lazımdır. Düzdür, bəziləri müəyyən işlər üçün istifadə edirlər bunu, təbii ki. Amma əslində bu Red Team-də xüsusən müəyyən testləri aparıb, onları bilavasitə custom loqla, yenə deyirəm, Blue Team tərəfdən agentlərə və CM-lərə və bildirişlərə, Telegrama, WhatsApp-a yönəltmək üçün lazımdır. Xüsusən bu da bizim cihazların içində var. MBSTIK, mən burada göstərdiyim kimi SP32 S3 versiya, həmçinin SP32 sadə versiyada məndə var. Bundan da istifadə edirəm. Həmçinin səsli modullar üçün də burada görürsünüz istifadə olunma var və Hacker RF cihazları burada düzdür. Məndə Hacker RF yoxdur. Burada əsas radio frekanslar üçün istifadə olunur. Həmçinin Hacker RF cihazları da məsəl üçün antenləri müəyyən radio frekanslar tutmaq üçün istifadə olunur. Mən həmçinin CDR indi burada yoxdur. CDR istifadə edirəm radio frekanslar üçün və onları da loqluyuram. Xüsusən mənim bütün çıxışlarımda mən deyirəm, elədiyimiz bütün IoT cihazlarla və yaxud özümüzə ediyimiz müəyyən Red Team təcrübələri, avtomatik loqlanma və oradan CM-ə custom log, oradan agentlərdən üzr istəyirəm CM-lərə, oradan Telegrama, WhatsApp-a, həmçinin belə deyək də zəngə, SMS-ə, PDF rapora çevirmək lazımdır. Xüsusən IoT, bugünkü əsas mövzumuz IoT cihazlardır. Ona görə mən bunları frekansları, radio frekans tutan antenləri, həmçinin MBSTIK, SP32-ni sizlərə təqdim elədim. Mənim belə bazı olaraq çoxdur cihazlarım. İndi bunları əlim çatdı, bunları indi paylaşdım sizlərlə. Xüsusən də kiber təhlükəsizliyi bir tərəfli öyrənməyin. Mən keçən çıxışımda da eləmişdim onu. Xüsusən IoT-ları öyrənmək şərtdir. IoT cihazları, həmçinin bu göstərdiyim müəyyən laboratoriyalar eləyin. Red Team-i bilavasitə Blue Team-lə əlaqələndirin ki, custom log yazın, CM-lərdən müəyyən Telegramda bildirişlərə yönəlmələr eləyin. Əsas da gələcək zamanda mən bayaq xatırladığım kimi Higginson məsəl üçün olan kameraların sistemlərini də mən başa salacağam, onların loqlanma sistemini başa salacağam. Xüsusən də Telegram kanalımda aktivləşin. Mən onun linkini aşağıda yerləşdirəcəm. İnşallah nə qədər çox belə deyək, like, nə qədər çox təpki görərəmsə, həmçinin bu IoT cihazlarının bağlanması haqqında da YouTube-da geniş bir video çəkəcəm sizlər üçün. Xüsusən də mən bilirəm Azərbaycanda bu sahə üzrə biraz paylaşımlar çox azdır. Mən çalışsam IoT cihazlar, sistemlər, Red Team tərəflərini biraz da geniş paylaşım sizlər üçün. Nə qədər çox alqı, yəni deyim, like görərəmsə və keçən də mənə sual vermişlər. Telegram linkimizdə mən infoda həmsə videonun altına yerləşdirəcəm. Orada aktiv olun, müəyyən paylaşımlar orada yerləşdirəcəm inşallah.
Nə qədər çox olarıqsa, o qədər belə deyək, əhatəmiz geniş olar və beləncə ümumiyyətlə kiber təhlükəsizlik nə qədər suallara cavab verən bir sahədə hacking. Ona görə nə qədər çox biz ətrafımız geniş olsa, bir o qədər irəliləmə asan olar. Və bu cihazları çalışdığınız qədər alın, testlər aparın, etik çərçivədə həmişə deyirəm, CM-lə loqlayın, CM-dən agentlərdən üzrəm CM-lərə, məsələn, bildirişlər, Telegrama, WhatsApp-a, bir çox platformalara bildirişlər, PDF raporlar, bütün hamısını IoT cihazlarda çalışmadır, həmçinin adi red team hücum manevr testləridir ki, bunları etik çərçivədə eləyin ki, daha irəli inşallah gedək. Yaxın günlərdə mən bu cihazlar yönündə də çəkişlər aparacağam və sizlərlə inşallah paylaşacağam.